Müşahidələr göstərir ki, yol qəza hadisələri təkcə sürücülərin məsuliyyətsizliyindən baş vermir. Bu qəzalarda piyadaların da rolu az deyil. Təkcə onu demək kifayətdir ki, 2015-ci il ərzində Bakı şəhər üzrə qeydə alınan ümumi yol qəza hadisələrində piyada vurma faktları ilə əlaqədar 13 hadisədə piyadalar cinayət məsuliyyətinə cəlb edilir. Piyada keçidlərinin olmasına baxmayaraq, insanlar piyada keçidlərdən deyil, qadağan olunmuş ərazilərdən keçirlər. Bu da yollarda qəzaların yaranmasına və tıxaclara səbəb olur. Metronun inşaatçılar stansiyası yaxınlığında apardığımız müşahidə vəziyyətin çox acınacaqlı olduğunu göstərdi. Xanım, yeraltı keçid olduğu halda niyə buradan keçirsiniz? Xanım, piyada keçidi olduğu halda niyə buradan keçirsiniz? Piyada keçidi niyə istifadə eləmirsiniz? Piyada keçidi olduğu yerdə niyə görə yer üstü keçirsiniz? İki uşaqla keçirsiniz? Axı, orada piyada keçidi var. Uşaqlar madur deyil. Yox, hanım, oradan keçir. Bu cavan oğlan isə yolu təhlükəli şəkildə keçməsindən heç narahat olmayaraq kameramıza salam da göndərir. Piyadaların ən böyük qayda pozuntularından biri də şübhəsiz ki, piyada keçidlərindən istifadə edərkən işıqfora diqqət etməmələridir. Piyada keçidinin olduğu yerdə işıqfor varsa, yolu keçmək istəyən şəxs ona aid olan yaşıl ışığın yanmasını gözləməlidir. İşıqfor olmayan keçidlərdə də diqqətli olmaq vacibdir. Əziz piyadalar, piyada keçidində işıqfor yoxdursa, biz yolu daha sürətli keçməliyik. Ekspertlər də həyəcan təbili çalır. Sonrakı peşmanlıq fayda vermədiyindən piyadalar daha diqqətli olmalıdır. Nəqliyyatla piyadanın arasında baş verən yol nəqliyyat hadisəsində həmişə piyada ziyan çəkir. Ən aşağı sürətlə belə dəysə də ona ağır xəsarət yetirə bilər, hətta həyatını yetirə bilər. Sadəcə diqqətli olmaq lazımdır. Dövlət yol polisindən isə bildirirlər ki, cərimələr tətbiq olunmağa başlayandan müsbətə doğru inkişaf var. Xüsusilə təyin olunmayan yerlərdən keçən piyadaların avtomobillərlə vurulması faktlarının qarşısının alınması məqsədi ilə gündəlik reydlər keçirilir. Təyin edilmiş cərimə məbləğinin üzərinə artıq qeyd edilən faiz məbləği də əlavə edilir. Çox güman ki, bu cərimələr vaxtında ödənilmişsə, artıq hakimlər tərəfindən çıxarılmış qərarlar əsasında cərimə olduğu kimi eyni zamanda faizlər də ödəniləcəkdir. Bəzi ekspertlər cərimələrin daha da sərtləşdirilməsini istəsə də, bunun problemi böyük ölçüdə həll eləyəcəyinə inam azdır. 20 manat az məbləğ deyil. Orta hesabdan götürəndə, məsələn, piyada kimdir? Tələbədir, pensiyacıdır, yəni orta təbəqədən olan insandır. Düzdür, orada maddi durum önəmli deyil. Amma siz təsəvvür edin ki, bir adamı bir gün 20 manat, növbəti gün yenə 20 manat cərimə eləsə, ayda bu 600 manat pul eləyər də. Bu, böyük itkidir. Çalışın, qaydalara əməl eləyin. Bu, ilk növbədə həyatınız üçün vacibdir. Piyada keçidlərindən qanuni şəkildə istifadə eləyin ki, yollar sizi son mənzilə aparmasın.